Əziz cəmiyyət üzvləri, hər kəsəni salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Cəmiyyətimizə dəstək olan, yanayan qardaşlarımızın Allah ruhuna bərəkət versin deyirəm. Bu günləri video müraciət eləməyim sizə məqsədi bir məqsəd daşıyır. Sabahları kəndimizdə inşallah ağac əkilməsi ilə bağlı səhər saat 9-da kənd cəmaatımızın, kənd sevər insanların əlindən iş gələn qardaşlarımızın, gəlməyen yaşlılarımızın, ziyanlarımızın hamısını ora dəvət etməkdir. Və video müraciətimin sizə səbəbi buna görədir ki, bir çox necə deyirlər, qaynar xəttimizə müraciətlər olunub ki, biz biz orada cəmiyyətdə danışırıq, çıxışlar eləyirik. Bu cəmiyyətimizdə danışılan çıxışların çoxsu cəmiyyətimizdən xəbərsizdirlər. Çoxsu cəmiyyətimizdə yoxdular və ona görə xahiş elədilər ki, bir video müraciət edim cəmiyyətimizə və müraciət edən qardaşlar hansı ki, bu video müraciət istəyən qardaşlar istədilər ki, bu müraciətimizi hər kəsən öz statusunda paylaşsın, WhatsApp statusunda və bəzi yerlərdəki hər kəsənin şəxsi kontaktında kifayət qədər e, telefon nömrələri var. Olar cəmiyyətdən xəbərsiz olanlar hamısı e, bu video ilə bağlı xəbərdar olsunlar. İnşallah əziz qardaşlarımız, əziz qadınlarımız, əziz eloba səhər-səhər saat 9-da çent zəmatımızdan çandırğa plakatımızın yanına yığılmağı xahiş edirik. Bu məqsəd birlik məqsədi daşıyır. Səfərbayır oğlaq, inşallah kənd cəmaatı 81 olaq. Gücümüzü bir yerə toplayaq, inşallah sabahlar saat 9-da hər kəsənin nəyə gücü çatırsa. E, orda adi məsələdir ki, balta olmalıdır, mişar, və sarvəylə xər, yəni kənd təsərrüfatı alətləri. Çünki orda armatur basdırılacaq, armaturların qırağına diçanlı tellər çəkiləcək, tonalar e, qazılacaq. Ya adam məsələdir ki, bulara indi kənd cəmiatımız özü daha gözəl bilir ki, nə lazımdır, əlbəttə lazımdır. Kuvad lazımdır, çəkic lazımdır, lopatka, ketmən və sair və ilə xır. Bu günləri e, mən sizə necə deyirlər e, maşından müraciət edirəm, əziz kənd cəmiatım. Mən fikirləşdim ki, çox gec olmadan Yəni mən də yol gəlirdim. Mən işdalancə getmişdim. İndi yolun qırağında maşını saxlamışam ki, sizlərlə ünsiyyət qurum, çox fəxr hissi ilə, qürur hissi ilə e, çox gec olmaması üçün e, maşından sizə müraciət elədim ki, bir azdan evə çatsa məcəll gecə olar, vaxtsız olar, sizləri narahat eləyərəm. Əziz gözəl xəzinədarımız, gecənin bu vaxtında işin güzün atıb ə Paçı şəhərindən materialları kəndimizdə əkiləcək gələcəkdə ağacların materiallarını armatürdür, dikanı teldidir. Bunları götürmək üçün gəlib yoldan səlyanından ora çəkiləcək. Su şlanğıdır, su borusudur. Bunu götürmək üçün hal-hazırda Qazeldə yoldadır, kəndimizə gəlir. Ülvi qardaşımız heyət üzvləri, Ülvi qardaşımız Məmmədəğa dayoğlu inşallah ə, onların imkanları o cür olmadığı üçün şamiləmni gazellə yola salıblarkən də yəni demək istəyirəm ki, hamımızın işi var, hami iş sahibi, güc sahibidir. Heyət üzvlərimizdən gözəl e, insanlar, zəhmətkeş insanlar Namiqdə oğlu, Cəmaləmi gecənin bu vaxtı e, kəndimizdə əkiləcək ağacların materialların e, qarşılamaq üçün gözləyirlər cezena onu boşaldacaqlar. Yəni demək istəyirəm ki, kəndimizin min min halal xoş olsun, halalı olsun. Yəni heyət üzüvlərinin bu çəkdiyi əziyyətlər e, hamımızın halalı olsun. E, Sid ürəkdəndir bunlar hamısı. Sizin də cəmiyyətimizə inşallah mənəvi əsas dəstəyiniz lazımdır. Ki necə deyirlər Danışdığımız sözlərə sizin rəyinizdən ehtiyacımız var. Ola bilsin elə biz özümüz danışırıq, bəlkə də səhv danışırıq, bəlkə də düz danışırıq. Sözümüzün yaxşısına, sözümüzün pisinə sizin rəylərinizdən ehtiyacımız var. Sizin e, müşahidələrinizdən ehtiyacımız var. Kəndimizin bir olmasından ehtiyacımız var. Çox sağ olun əziz əməkdaş üzvləri, bir daha yanan qardaşlarımızın ruhuna bərəkət arzulayıram. Bir daha kəndimizi, elimizi, obamızı birliyə səsdirəm. Çox sağ olun, minnətdaram. Hamınız var olasınız.